Son zamanlar Azərbaycanda ən çox müzakirə olunan məsələlərdən biri də uşaq pulunun verilib-verilməməsi ilə bağlıdır. Cəmiyyətdə bu istiqamətdə fərqli fikirlər səslənir. Əksəriyyət hesab edir ki, uşaq pulu tətbiq olmalıdır. Hətta bəzi iddialara görə yaxın illərdə bu istiqamətdə müəyyən addımların atılması mümkündür. Eyni zamanda demoqrafik göstəricilərlə bağlı narahatlıqlar da artır. Qeyd olunur ki, doğum səviyyəsində azalma müşahidə edilir. Ailə quranların sayı isə əvvəlki illərlə müqayisədə aşağı düşür. Bu müzakirələr ənənəvi sualları yenidən aktual edir. Azərbaycanda uşaq pulu verilə bilərmi? Əgər belə bir qərar qəbul olunarsa, bu ödəniş bütün uşaqlara şamil ediləcək, yoxsa yalnız 2-3 uşaqdan sonra tətbiq olunacaq? Bəs məbləği nə qədər ola bilər? Xəbər zılağı azad danışan iqtisadçı Eyüp Kərimli bildirib ki, uşaq pulu gələcəkdə tətbiq oluna bilər. Demoqrafik vəziyyətin sabitləşdirilməsi baxımından belə bir addım mümkün görülür. Lakin hansı uşaqlara, hansı məbləğdə və neçə uşaqdan sonra veriləcək artıq sosial siyasətin və demoqrafik strategiyanın parametrlərindən asılı olacaq. İqtisadçı qeyd edib ki, müəyyən ediləcək məbləği birbaşa dövlət büdcəsinin imkanları ilə bağlıdır. Bu barədə indidən konkret proqnoz vermək çətindir. Çünki hər şey demoqrafik siyasətin necə formalaşdırılacağının asılıdır. Ailələrin strukturu, yəni 1, 2 və ya daha çox uşaq olması nəzərə alınmalıdır. Müxtəlif ölkələrin təcrübəsində fərqli yanaşmalar var. Məsələn, bəzi ölkələrdə hər növbəti uşağa görə əlavə maliyyə dəstəyi verilir. Azərbaycanda da bu məsələdə demoqrafik proseslərin inkişaf istiqaməti və dinamikası nəzərə alınaraq qərar verilə bilər.